Sonda isə bir idman xəbərini diqqətinizə çatdırırıq. Mingəçevirdə Azərbaycan Milli Avar Çəkmə Federasiyası tərəfindən tariximizi birgə yaşadaq şüarı ilə keçirilən avar çəkmə və kanoe üzrə gənclər kuboku yarışı keçirilib. Kür Olimpiya Tədris İdman Mərkəzində təşkil olunan yarışda 70-ə yaxın idmançı iştirak edib. İdmançılar 3 yaş kateqoriyası üzrə 200 və 500 metr məsafəyə təşkil olunan yarışlarda güclərini sınayıblar. Mingəçevirdəki Kür Olimpiya Tədris İdman Mərkəzində akademik avar çəkmə, kayak və kano üzrə gənclər kuboku start götürüb. 70-ədək idmançının qatıldığı yarışda akademik avar çəkənlər 500 metr, kayak və kanoçilər isə 200 metr və 500 metr məsafələrə bir nəfərlik və iki nəfərlik qayıqlarla mübarizə aparıblar. Açılış mərasimində Gənclər və İdman Naziri Fərid Qayıbovla yanaşı Azərbaycan Milli Avar Çəkmə Federasiyasının Prezidenti Vüqar Əhmədov da iştirak edib. Yarışın keçirilməsində əsas məqsəd bu idman növünün keçmiş ənənələrinin bərpası və daha da inkişaf etdirilməsi, kütləviliyinin təmin olunması, peşəkar komandanın formalaşdırılmasıdır. Bu zamanda bütün Avropada, Türkiyədə hər yer kar, soğuk. Burada ilkbahar gibi bir hava var. Kürek sporu için de çok uygun. Tesisler çok güzel. Her türlü imkan var. Hava güzel, su güzel. Dolayısıyla burada bu işi yapmak için çok uygun bir ortam var. Çok beğendim. Dost ve kardeş ülke, biz benzer projelerde, benzer işleri birlikte yapmaktan çok mutlu oluyoruz. Dolayısıyla karşılıklı bilgi alışverişi yapmak, burada ne oluyor, orada ne oluyor, bunları konuşmak, anlatmak iki ülkenin de bu spora olan gelişimi için çok faydalı olduğunu düşünüyoruz. Dolayısıyla bilgi alışverişi yapıp, tanıyıp, beraber ne yapabilizleri konuşup, onlar da iştigal ettik. Çok faydalı da geçti. İnşallah bugün yarışlar da çok güzel olacak. Burada olmaktan çok memnunuz. Bir federasiya kimi artıq milli komandanın formalaşdırılması bizim üçün indiki zamanda çox vacibdir. Bizim məşqçilərlə iş başlayırıq, həm onlara təlimlər keçirilmək, həm onlarla ayrıca deməli bir-bir hamısından görüşmək və gələcək tədbirlər üçün hazırlıq etmək. Bildiyiniz kimi apreldə də bizdə həmən Mingəçevirdə beynəlxalq tədbirimiz olacaq. Yaşı yaxşı hazırlaşmışam. Ən böyük istəklərimin biri də odur ki, ilk üçlükdə bir yer tutum. Buna görə də gəlmişəm. Ən çox məqsədim də elə üçlükdə yer tutmaqdır. Yarışlarında həm həyəcanlıyam, həm də uğur qazanmaq üçün can atıram. Qarşıda planlarım odur ki, həm yarışı yaxşı qazanım, həm də burada komandaya girmək. Sonradakı belə yaxşı, ən əsası uğur qazanmaq. Qeyd edək ki, yarışda yüksək yer tutan idmançılara medal və diplomlar təqdim olunacaq və onlar milli komandanın əsas heyətinə cəlb ediləcək. Bəhruz Musayev, Faiq Cəfərov, Mingəçevir.